Rusya sülh məramlıları, əgər səmimidirlərsə, mən də öz doğma torpağımı ziyarət etmək istəyirəm. 29 il bundan öncə öz torpağımdan didərgin düşmüşəm, Xocalı rayonu Cəmilli kəndindən və öz torpağımı ziyarət etmək istəyirəm və sosial şəbəkə üzərindən Rusiyanın fövqəladə və səlahiyyətli səfirinə müraciət edirəm. Bir neçə gün öncə Rusiya mediasında yayılmış xəbərlərə görə bir qrup erməni Rusiya sülh məramlılarının müşayiəti ilə Kəlbəcər rayonunun Vən kəndində olan kilsəni ziyarət ediblər. Müraciət edən şəxs isə Xocalı rayonu Cəmilli kəndindən qaçqın düşüb. O, tələb edir ki, əgər doğrudan da bu sülh məramlılar tərəfsizdirlərsə, təhlükəsizliyimi təmin edərək mənim də öz torpağımı ziyarət etməyə imkan yaratsınlar. Qeyd edək ki, 10 noyabrda üç tərəfli əldə olunmuş razılaşmaya əsasən Azərbaycanın Xan kəndi, Xocalı, Xocavənd və Ağdərə rayonları Rusiya sülh məramlılarının nəzarəti ilə erməni tərəfində saxlanılıb. Buradan üzümü tuturam Rusiyanın fövqəladə və səlahiyyətli səfirliyinə. Dünənləri mediada oxudum ki, Kəlbəcər rayonuna bir qrup erməni, 17 nəfər səfirləmişə erməni Rus sülh məramlılarının dəstəyi ilə gəlib Kəlbəcərdə hansısa kilsəni ziyarət edib qayıdıblar. Əslində bu sülh məramlının belə deyək missiyasında olan bir şeydir, səhv eləmirəmsə. Çünki hər iki tərəfin bu kimi müraciətləri dəyərləndirilməlidir. Bir tərəfinin yox. Əgər Rusiya sülh məramlıları, əgər səmimidirlərsə, mən də öz doğma torpağımı ziyarət etmək istəyirəm. 29 il bundan öncə öz torpağımdan didərgin düşmüşəm. Xocalı rayonu Cəmilli kəndindən və öz torpağımı ziyarət etmək istəyirəm və sosial şəbəkə üzərindən Rusiyanın fövqəladə və səlahiyyətli səfirinə müraciət edirəm. Cənab səfir, sizdən xahiş edirəm, məni də öz torpağımı gedib ziyarət eləməyim üçün şərait yaradın. Əgər bu, mənim bu müraciətim dəyərləndirilsə, Rusiya sülh məramının, belə deyək, bölgədə əsl sülhü təmin etmək, fikrinin əsl sülhü təmin etməyi olduğunu biz artıq qənaət edə bilərik, hər iki tərəfi dinləyirlər. Yox, əgər bizi yox, erməniləri aparırsınızsa, bu deməli siz orada sülhü qorumağa yox, erməniləri qorumağa gəlmişsiniz və bu da sülh prinsipinə ziddir. Və siz də Azərbaycan cəmiyyətinə göstərmək istəyirsənsə ki, siz ədalətlisiniz və sizin məqsədiniz sülh yaratmaqdır, o zaman mən də öz torpağımı, öz doğmalarımın məzarını ziyarət eləmək istəyirəm və tezliklə Rusiya səfirliyindən cavab gözləyirəm.